Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Azərbaycanda nəqliyyat sahəsində yeniliklər davam edir. Bunun bariz nümunəsi olaraq Bakı Nəqliyyat Agentliyində aparılan struktur dəyişikliyini də göstərmək olar. Yeniliklər fonunda Bakıda tramvay və trolleybusların bərpa olunub olunmayacağı maraqla gözlənilir. Paytaxtda bu nəqliyyat növlərinin yenidən fəaliyyətini bərpası isə zaman-zaman geniş müzakirəyə çıxarılıb. Bakıda nəqliyyat konsepsiyasına dəyişiklik fonunda bu yeniliyin nəzərə alınıb alınmayacağına ekspert Eldəniz Cəfərov münasibət bildirib. Nəqliyyat eksperti R24-də yayımlanan iş vaxtı verilişində deyib ki, islahatlar olacaq. Fikrimcə, Bakıda nəqliyyatın şaxələnməsi olacaq. Ona görə tramvay və trolleybus xətləri aktuallaşa bilər. Trolleybusların yenidən nəqliyyata qayıtması inandırıcı görünməsə də tramvayların çəkilməsi mümkündür.